12'ye kalıp 10'da. Yine kıymet sor şu dediler, ayrı geçsin. Ağzını diye düşer, pazar aktarak göre kim var. Alanda soruşan, soruşan var ama yalancı yok. Salam Avtobazar Azərbaycan kanalının izleyicileri, her vaxtınız xeyirli olsun. Artıq Avtokranat Mərkəzi Sumqayıt filialında, bax burada açdı. Xeyirli uğurlu olsun deyirik. Çox uzağa getməyin. Qapınızın ağzında siz Sumqayıtda olan izləyicilərimiz gəlirsiniz. Avtomobilinizdə gördünüz ki, kardan və yaxud da qranat problemi varsa, həmən gəlirsiniz. Bax bu mərkəzə, Avtokranat mərkəzinə. Burada peşəkar ustalar sizin avtomobilinizə baxır və maşınınızı sağlam şəkildə yola salır. Odur ki, sizin də seçiminiz Avtokranat mərkəzi olsun. Biz bunu 3.900 manata satırız. Nə qulluqlar gördü baba yadigarı olan Jiqulimiz? Yə, baba saxlayıb. Nəvəsi elə bunu bugünə qoyub da, baba bunu belə saxlayıb. Yurdun mayında nəvə. Neçəyə satırsınız? 4.5-a. Zavodsko işıqlarına qədər. Çəkdiyiniz üçün sizin üçün 4.000. Sonra, bizim üçün, ay dostlar, eşidirsiniz 4.000'e, yekun olarak 4.000 manat. Tam zavadsız koydum maşınlar. Bir tane mostlu yağ yer, yüngül. Görürsünüz. Təkərlər təzə təkərdir. Yelaganda bu dəqiqə atdan yıxılsan yerə valla başını daşa deyəcək, heç nə yoxdur. Yəni, nə o barədir. Dəqiq olsun. Bak hiç şey yoktu, necə gəlmişsiniz, necə gəlmişsiniz, pul para var mı cibdə? Pul nədir, 2 manat 50 qəpik cibdə pul. İkisini də satır. Neçənci il buraxılışdı? 95'dir. 95, 1.8. 2 motor. 2 motor. 2 avtomat. Sürətlər qutusu avtomatdır. Təkərləri yaxşıdır. Neçəyə deyirsiniz? 8.800. Harada baxmaq olar bu maşına? Sumqayıtda, Ceyran Batan ərazisində. Özü elə Ceyran kimi deyanı bax, bu çeşqa. Özü Ceyran kimi maşın. Həqiqətən, gözdən qaçmır. Baxmağa davam eləyirik. Qulluqlar olunub. Kim olub bunun köhnə sahibi, axırıncı? Elə köhnə sahibi də özümüz olmuşuq hanım. Qəşəng, qəşəng. Valla, satanda da belə çeşqa satmı? Buyurun. Baxın, hər bir şeydə üstündə. Əlaqə nömrəsi qeyd edirik. 070-231-46-04. 8.000 verdilər, yəni vermədik. 8. Niyə? İnat edirsiniz. 8.5-a aşağı vermək edirəm. Biraz güc düş oradan. 8.800 dediniz. Bəli, 8.5-a verək. 300-də düşdünüz. Bəli. Siz nə deyirsiniz? 100-də düşər. Bəlkə Jiqulu ilə bu çeşka dəyişsəz necə olar? Alınar? Yoxsa alıb satansınız? Necə? Gələk pul verəm ona. Alıb satansınız? Onu qıraqda deyəndə. Yox hanım, mən alıb satanam bu yox. Bu... Əgər könlünüzdən keçsə, maşın sahibi ilə əlaqə saxlayın. Bizim izləyicimiz hardan gəlib bazarı deyək? Bakıdan. Bakıdan gəlmişsiniz, vaz gətirmişsiniz satmağa. Bazarda ümumi vəziyyət necədir? Ümumi vəziyyət bir balaca ağlamalıdır. Bir balaca ağlamalıdır. Bəs cibdə necə, pul varmı yeni ildən? Pul, hə, hamı da var. Bir balaca həmişə yanvara zəif olur. Alverdə. Hər il belə olur. Siz də alıb satansınız? Mən də alıb satanam. Bir Jiqulu satırsınız, gətirmişsiniz. Bəli. 2.5-a deyirəm, 88-ci ildir, Karovka 5-dir. Deyirsiniz ki, zavoddur. Bəli, zavoddur. Zavodun bundan xəbəri varmı? Əlbəttə var. Bir dənə detal dəyişmir. Sahibi qeyd edir ki, zavoddur. Təkcə 60 manatdan 240 manat vermişəm 4 təkərə. 40 manat? Ha, biri 60 manatdır. 4 təkərə 240 manatdır. Qalan sən 250 manat vermişəm. 10 gündür qoymuşam. Oradan buranı gətirəcəm, onu verəcəm. Niyə görə bu vazlara il-ildən tələbat var? Ömür boyu tələbat var vazlara. Bir balca səhər, bir balca bir yeri xarab olanda onun
zaptası, düzelişi 200-300 manat heç kimdə imkan yoxdur. Bu 50-100 manata başa gəlir. Əlaqə nömrəsi qeyd eləyini alıcılarımız üçün? 050 772-79-29. Avtomobili isə baxa bilərlər Bakı şəhərində. 3-ü də eynidir. 3-ü də eynidir. 772-79-29. 55-70-50. Bax, buradan bu maşın bazarında o ağlayanlara nə demək istəyərsiniz? Deyirəm, az ağlayın. Az ağlayın, ürəyiniz tutan maşını alın. Çox klienti incitməyin, yaxşı maşına qiymət verin. Bax, bizim usta ilə gəlin. Bizim alverçimizin hal-hazırda cibində nə qədər pul var? Siz ağlayırsınız indi, yoxsa necə? Yox, mən ağlamıram. Nə bilim, hamısı aşağı istəyir. Amma maşına qiymət vermirlər. Yaxşı maşının həmişə yaxşı qiymət baha olur. Onun qiyməti belindədir. Aha, siz deyirsiniz. Bazarda maşın var 2000-ə, 2500-ə. Bazarda o ilin maşını. Amma bazarda var 85-in maşını, 6000-ə də var. Maşın hələ ki Sumqayıt bazarındadır. Mən Bakıda olam. Lazım olan gəlsin Bakıda. Razında olam, orada görüşə bilərik. Allah bazar versin. Sağ ol. Sizə də Allah can sağ ol versin. Sağ ol. Sağ ol. Nivalar qoşa-qoşa düzlənib, bazardadır. Alıcı yoxdur, ağlaşmadır. Bax, bu nədir belə dayanıb bazarda? Bunun duruşuna quzu kəsəsən. Maşındır öyle, ceyrandır, ceyrandır. Bal deyə maşındır öyle, ceyrandır, ceyran. 2021-in maybəxidir. Barter elədilər, vermədilər. Vay, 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 vay. Ceyrandır, ceyran. Bizim ofeli var, xanım, bir dəyə yaxınlaşıb onu da çəkəndirəm. 2008 buraxılışdı, bezlet aldı maşın sahibinin qeyd elədiyinə görə 7800 manata təklif olunur. Əlaqə nömrəsi qeyd olundu. Bəyənənlər zəng edin, təklifinizi siz deyin. Barter var mı? Barter var. Barter, hansı avtomobillə? Hyundai Sonata olanlar varsa təklif edə bilərsiniz. Siz hansı maşını gətirmisiniz bugün bazara? Vaz. Dəli vaza oxşayır, deyəsən bu. Hardan gətirmisiniz? Sabirabaddan. Aha. Sabirabaddan gəlir, yüksüz gəlir. Bəli. Neçənci ildir? 2002-ci il bez detal. 2002-ci il bez detal. Bez kraska olmaz? Xeyr. Çöldən çölə ilə belə kraska. Aha. Sonuncu qulluq nə olub maşına? Sonuncu qulluq yağı dəyişilib, sviçalar dəyişilib, akkumulyator dəyişilib. Əlaqə nömrəsi qeyd eləyək. 051-954-9050. Bax, bugün maşın satılsa, satıldı. Satılmasa gedir Sabirabada. Kimi dindirirsən deyir ki, alver yoxdur. Hələ ki, zəifçilikdir. Maşınlar gəlib dayanıb, alıcılarını gözləyir, vazlar, inamarkalar, nə bilim, kasıb malı, can dərmanı. Bazardayıq, çəkilişlərimiz davam eləyir. İstəklərinizi də bizə yazın.
şərhlərinizi gözləyirik.